Bir əsrdən çox yaşı olan bina yavaş-yavaş dağılır. Bina elə bərbad vəziyyətdədir ki, sakinlər qorxu, təşviş içində yaşayır. Qəzalı binada təhlükə altında yaşayan sakinlərin aqibəti necə olacaq? Adiyyəti qurumlar bu barədə nə düşünür? Əməkdaşlarımız bütün bu suallara aydınlıq gətirməyə çalışıb. Baxaq. Paytaxtın Yasamay rayonu Zivərbəy Əhmədbəyov küçəsi 10 ünvanında yerləşən bu qədim tikili qəzalı vəziyyətdədir. Sakinlərin sözlərinə görə yağış yağan zaman onlar burayının hərəkət eləyə bilmirlər. Hətta bina o vəziyyətdədir ki, hər an uça bilər. Sakinlər burada təhlükə altında yaşayırlar. 1898-ci ildə inşa edilən bu bina artıq ömrünü başa vurub. Sakinlər deyir ki, bina 2004-cü ildən qəzalı vəziyyətə düşüb. 11 ay olar belə, remont elətdirmişəm. Bu da divarlar yenə baxın, çat verib də hamısı. Divarlar bütün çatdı. Spalnədə yatmaq mümkün deyil. Gecə yatanda ev elə silkələnir ki, əsirəm. Bir də görsün, dik atılıram. Binanın yanında vaxtı ilə baxça olub. Sonradan baxça yanıb və yeri hansısa şirkətə satılıb. Həmin şirkət bu ərazidə çox mərtəbəli bina tikib. Binanın tikintisi zamanı təhlükəsizlik qaydalarına riayət olunmadığından bu köhnə binaya zərər dəyib. Elə sakinlərin də narahatlığı bundan sonra başlayıb. Bakı Şəhər İcra Hakimiyyətinə şikayət yazıb kollektiv. Onlar da yazdı firmaya ki, firmaya tapşırmış, fakt təsdiq olundu, tapşırıq verilib ki, dəyən ziyanı ödəsinlər də. Onlar da nə gəldi, nə bir şey elədi. Bizə cavab gəldi ki, Bakı Şəhər İcra Hakimiyyəti bizə pul ayırmadığına görə biz heç bir iş görə bilmirik. Azərbaycanın görkəmli şəxsiyyəti, yazıçı Süleyman Sani Axundovun vaxtı ilə yaşadığı bu evin divarları hal-hazırda çat-çat, tavan isə kif basmış vəziyyətdədir. Buranı şirkət alıbdır, heç kim yaşamır bu evdə. Orada sıçanlar var, suçullar var. Evimizdə də körpə, iki də uşaq var. Biz yaşayış mümkün deyil burada. Balkonda çıxa bilmirik yayda biz bura. Sakinlər deyir ki, 2019-cu ildə Bakı Şəhər İcra Hakimiyyətinə bir daha müraciət ediblər. Qurum onları Bakı Şəhər Əsaslı Tikinti və Təmir İdarəsinə yönləndirib. Onlar da sakinlərin probleminə bir çarə qılmayıb. Məsələ ilə bağlı Yasamal rayon İcra Hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, qəzalı vəziyyətdə olan binanın qeydiyyata alınması ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə sorğu göndərilib. Göndərilən sorğuya hələ ki cavab gəlməyib. Cavab əsasında müəyyən tədbirlər görüləcək. Ümid edirik ki, bu tədbirlər hansısa faciə baş vermədən görüləcək. Ağca Ələsgərli, Sənan Kərimli, Zümrüd İbrahimova, ATV Xəbər.